Salam əziz uşaqlar, bugün biz yeni orqanlar sistemi olan sidik ifrazat sistemi ilə tanış olacağıq. Əziz uşaqlar, əvvəlcə gəlin sidik ifrazat sisteminin orqanlarının quruluşu ilə tanış olmamışdan qabaq, yadımıza salaq bütün canlılara xas olan əsas həyat xassələrindən biri olan maddələr mübadiləsi nə idi? Təbii ki, biz bilirik ki, maddələr mübadiləsi yer üzərində mövcud olan bütün canlılara, bakteriyalara, göbələklərə, bitkilərə, heyvanlara, eləcə də insanlara xas olan əsas həyat xassələrindən biridir. Maddələr mübadiləsinin kəsilməsi bu orqanizmi məhvi deməkdir, ölümü deməkdir. Bəs nə idi maddələr mübadiləsi? Maddələr mübadiləsi orqanizmin müəyyən bir fizioloji proseslərin həyata keçməsi üçün, orqanizmin böyüməsi üçün, inkişafı üçün bizə enerji lazım idi. Bunu biz həzm sistemini keçəndə də qeyd elədik, tənəffüs sistemini də keçəndə qeyd eləmişdik, qan damar sistemini də keçəndə biz qeyd eləmişdik. Lakin orqanizm bu fizioloji prosesləri, böyümə, inkişaf, hüceyrənin bölünməsi, qidalanması, tənəffüs, qan damarlarında qanın hərəkəti kimi proseslərin həyata keçməsi üçün enerji lazım idi. Bu enerjini biz nədən alırdıq? Yediyimiz qidadan. Yəni, orqanizmin enerji əldə etməsi üçün mütləqdir ki, xarici müddən orqanizmə qidalı maddələr və oksigen daxil olmalıdır. Və həmin qidalı maddələr, oksigen, bizim həzm orqanlarımızdan və tənəffüs orqanlarımızdan qana keçirdi. Qan vasitəsilə hüceyrələrə çatdırılırdı. Hüceyrələrdə mürəkkəb kimyəvi proseslər, biokimyəvi proseslər getdikdən sonra parçalanma prosesləri, yəni disimilyasiya prosesləri gedirdi. Və bu zaman hüceyrə bu üzüm maddələrin parçalanmasını əldə etdiyi enerjidən öz fizioloji proseslərin həyata keçirməsi üçün istifadə edirdi. Amma yadda saxlayırıq ki, üzüm maddələrin parçalanması zamanı, yəni disimilyasiya zamanı ayrılan parçalanma məhsulları isə, əmələ gələn parçalanma məhsulları, onlar mütləq hüceyrədən çıxardılmalı və bədəndən xaric olmalıdırlar. Yəni, onlar həmin ifrazat məhsulları azotlu birləşmələrdir, suyun artığıdır, karbon qazıdır. Bunlar mütləq hüceyrədən qana keçir və qan vasitəsilə ifrazat orqanları vasitəsilə bədənimizdən xaric olunmalıdır. Yəni, bu zəhərli maddələr bizim bədənimizdə qalarsa, bu orqanizmin qeyd etdiyim kimi məhvinə gətirib çıxarda bilər. Maddələr mübadiləsi orqanizmə xarici mühitdən qidalı maddələrin daxil olması, hüceyrədə orqanizmimizdə gedən kimyəvi proseslər nəticəsində, parçalanma nəticəsində əmələ gəlmiş ifrazat məhsullarının isə bədəndən çıxardılması proseslərinin cəminə biz deyirdik. Bəs gəlin baxaq görək ki, bizim bədənimizi təmizləyən, yəni maddələr mübadiləsinin son parçalanma məhsullarının bədənimizdən çıxardan orqanlar hansılardır? Təbii ki, bizim əsas ifrazat sistemi, sidik ifrazat sistemimizə nələr aiddir? Böyrəklər, sidik axarları, sidik kisəsi və sidik kanalı. Uşaqlar, böyrəklər paxla şəkilli orqan olub, bizim qarın boşluğu orqanımızdır və onurğanın arxa tərəfdə, onurğanın sağ və sol tərəflərində yerləşir. Fikir versəniz, sağ böyrəyimiz sol böyrəyimizdən bir qədər aşağıda yerləşir. Çünki sağ tərəfdə qaraciyər olduğu üçün, iri ən böyük xarici sekresiya vəzimizdir, qaraciyər onu bir qədər aşağı salır. Və böyrəklərimizin çəkisi 120-170 qramdır və onun qabarıq tərəfi çöl tərəfə baxır, basıq tərəfi isə onurğa sütununa tərəf baxır. Və onurğa sütununa basıq tərəfə baxsaq görəcəyik ki, ora həm arteriya damarları daxil olur, məsələn, böyrək arteriyası həmin basıq tərəfdən böyrəyə daxil olur. Eyni zamanda böyrək venası da məhz basıq tərəfdən böyrəkdən xaric olunur. Həmin basıq tərəfdən eyni zamanda fikir verirsinizmi? Sidik axarları da böyrəklərin basıq tərəfindən çıxır. Və bu şəkildən bizə aydın olur ki, böyrəklərimiz cüt orqandır, yəni biri sağda, biri solda olmaqla qarın boşluğu orqanlarıdır. Hər bir böyrəkdən bir dənə olmaqla bir sidik axarı çıxır, yəni sidik axarları da cüt orqanlardır və sidik axarları çanaq boşluğunda yerləşən sidik kisəsinə açılır. Sidik kisəsi tək orqandır, yəni bir dənədir və çanaq boşluğunda yerləşir. Onun həcmi 500 mililitrə yaxındır və sidik kisəsi də tək orqan olan sidik kanalı vasitəsilə ifrazat məhsullarını bədənimizdən xaric edir. Əgər biz böyrəklərin uzununa quruluşuna baxsaq, görəcəyik ki, böyrəklərimiz iki qatdan ibarətdir. Üst qat
qabıq qatıdır, böyrəkləri üstdən örtür və içəridə olan qat isə daxili qat ki, o beyin qatıdır. Uşaqlar, fikir verirsiniz mi? Beyin qatında piramidalar yerləşir. Buna biz böyrək piramidləri deyirik. Həmin piramidaların əsası daha geniş tərəfi qabığa doğru baxır. Onların zirvəsi isə böyrək ləyəninə baxır. Yəni, hər bir böyrəyimizin daxilində böyrək ləyəni var ki, həmin böyrək ləyənindən də sidik axarı başlanğıc götürür. Ümumiləşdirsək, deməli, böyrək iki qatdan ibarətdir. Qabıq qatı, beyin qatı. Böyrək piramidaları beyin qatında yerləşir və böyrəyin içəri tərəfdə, basıq tərəfdə böyrək ləyəni yerləşir ki, həmin bu böyrək ləyənin sidik axarı başlanğıc götürür. Əziz uşaqlar, təbii ki, biz bilirik ki, sidik ifrazat sistemi deyəndə biz böyrəklər, sidik axarları, sidik kanalı və sidik kisəsini nəzərdə tuturuq. Lakin bu demək deyil ki, bizim ifrazat məhsullarımız, yəni maddələr mübadiləsinin son parçalama məhsulları yalnız bu orqanlarına xaric ola bilər. Fikir verin, maddələr mübadiləsinin nəticəsində gəlmiş ifrazat məhsulu həm hüceyrədən, həm bağırsaqdan, su və onda həll olmuş ifrazat məhsulları qanımıza keçir. Onlar ağciyərlər vasitəsilə də xaric oluna bilər, tər vəzləri vasitəsilə və əsas ifrazat orqanında olan ifrazat sistemi vasitəsilə də xaric oluna bilər. Gəlin bu orqanlar üzərində daha geniş dayanaq. Maddələr mübadiləsinin son ifrazat məhsullarını bədənimizdən xaric edən orqanlar və onların funksiyaları. Bunlardan biri qaraciyərdir. Amma uşaqlar yadda saxlayırıq ki, qaraciyər ifrazat sisteminin orqanı deyil, qaraciyər həzm sisteminin orqanıdır. Sadəcə o ifrazat funksiyasını da yerinə yetirə bilər. Azotlu birləşmələr, vertreslərin parçalanma məhsulları məhz öd vasitəsi ilə zərərsizləşdirilərək bağırsağa axıdılır və bədəndən xaric olunur. Bundan başqa ağciyərlərimiz, bilirik ki, ağciyərlər tənəffüs sisteminin orqanıdır, amma hüceyrələrdə parçalanma zamanı, yəni disimiləz zaman əmələ gəlmiş karbon qazı və suyun artığı qana keçirdi, hemoqlobin vasitəsilə gəlirdi ağciyərlərimizlə də karbon qazını atmosferə bədənimizdən çıxardırdı. Eyni zamanda tər vəzləri. Uşaqlar, biz bildiyimiz kimi, dəridə olan tər vəzləri də suyu buxar şəklində, yəni disimilasiya məhsulu olan suyu buxar şəklində bədənimizdən xaric edir. Bu zaman mineral duzların artığı da, yəni bu tər vəzləri vasitəsilə, buxar vasitəsilə çıxa bilər. Eyni zamanda sidik cövhərin, yəni azotlu birləşmə olan sidik cövhərin də bir hissəsi tərlə birlikdə bədənimizdən xaric oluna bilər. Növbəti, bağırsaqlarımız, təbii ki, bağırsaqlarımız keçən artıq dəfə biz həzm sisteminin son mövzusunu keçdik. Orada bildik ki, yoğun bağırsaqlardan son şöbəsi olan düz bağırsaq vasitəsilə həzm olunmamış qida qalıqları, suyun artığı, mineral duzların artığı bağırsaqlarımız vasitəsilə də bədənimizdən xaric olunur. Və təbii ki, əsas ifrazat orqanımız isə böyrəklərdir. Böyrəklər, sidik və sidik cövhəri, biz bildiyimiz sidik cövhəri orqanizmdə qalarsa, bu insanın ölümünə gətirib çıxardar. Məhz onu əsas bədənimizdən sidik şəkildə xaric edən böyrəklərdir. Mineral duzların artığı, zəhərli birləşmələr, eyni zamanda qəbul etdiyimiz dərmanların hamısı böyrəklər vasitəsilə də bədənimizdən xaric olunur. Əziz uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ev tapşırığını qeyd etməyi unutmayın. Sağ olun, gələn görüşlərə qədər. Salam əziz şagirdlər, bugünkü dərsimizin mövzusu oksidləşmə, reduksiya reaksiyalarının əmsallaşdırılmasıdır. Oksidləşmə, reduksiya reaksiyalarında reduksiya edicinin verdiyi elektronların sayı, oksidləşdiricinin aldığı elektronların sayına bərabər olmalıdır. Bunu nəzərə alaraq oksidləşmə, reduksiya reaksiyalarını elektron balans üsulu ilə əmsallaşdırırıq. Elektron balans üsulu ilə oksidləşmə reduksiya reaksiyalarının əmsallaşdırılmasının alqoritmi belədir. Əvvəlcə tənlik yazılır, sonra burada oksidləşmə dərəcəsini dəyişən elementlər qeyd olunur. Dəmir 2 sülfatda dəmirin oksidləşmə dərəcəsi müsbət 2-dir, dəmir 3 sülfatda isə müsbət 3-dür. Kali permanqanatda manqanın oksidləşmə dərəcəsi müsbət 7-dir, ancaq manqan 2 sülfatda müsbət 2-dir. Qalan elementlər oksidləşmə dərəcəsini dəyişməmişdir. Burada
Oksidləşmə reduksiya proseslərini yazırıq. Dəmir müsbət 2-dən, dəmir müsbət 3 oksidləşmə dərəcəsinə dəyişmişdir. Burada əgər sağda və solda atomların sayında fərq varsa, onu da nəzərə alırıq. Burada dəmirin indeksində 2 var, ona görə dəmiri hər iki tərəfdə sayını 2-yə bərabər edirik. Bir dəmir bir elektron verib müsbət 3-ə keçmişdirsə, onda 2 dəmir atomu 2 elektron verəcəkdir. Burada dəmir elektron verib oksidləşir, özü reduksiya edicidir. Manqan müsbət 7-dən, manqan müsbət 2-yə keçmişdir. Deməli, burada manqan özünə 5 elektron alıb, oksidləşmə dərəcəsi müsbət 2 olmuşdur. İndi oksidləşmə və reduksiya proseslərinin qarşısında alınan verilən elektronların sayını yazırıq. Sonra bunları çarpazvari yerlərini dəyişirik. 5 dəmir atomlarının qarşısında dayanıb. Ona görə də burada biz, əgər reaksiyada müxtəlif elementlər oksidləşmə dərəcəsini dəyişirsə, onda əmsallar reaksiya məhsullarının qarşısında yazılır. 5-i yazırıq dəmir 3 sülfatın qarşısına. Burada dəmir 10 atom oldu, burada 1 atomdur. Bura 10 yazırıq. 2 manqanın qarşısında dayanmışdır. Reaksiya məhsulu manqan 2 sülfatdır, bura 2 yazırıq. Sağda 2 oldu manqanın sayı, solda da bunu 2-yə çatdırırıq. Yerdə qalan elementlərdə kalium 2 atomdur, burada da 2 atomdur. Sağda sülfat qruplarının sayına baxırıq. 3-ü 5-ə vurduşda 15 sülfat qrupu buradadır. Burada 1 dənədir 16, burada da 2-dir 18. Sağda 18 sülfat qrupu vardır. Solda isə 10 sülfat qrupu buradadır. Sülfat dursun qarşısına 8 yazsa, 18 sülfat qrupu solda olur. Hidrogen, bura 8 yazdıqda 16 atom olur. Burada isə 2-dir. Bura 8 yazdıqda hidrogenin də sayı 16-ya bərabər olur. Beləliklə, biz reaksiyanı əmsallaşdırmış olduq. İndi belə bir reaksiyaya baxaq. Dəmir 2-3 oksid, alüminiumla reaksiya daxil olur. Alınır alüminium oksid, bir də dəmir. Bilirsiniz ki, bəsit maddələrdə oksidləşmə dərəcəsi sıfıra bərabərdir. Burada oksigenin oksidləşmə dərəcəsi mənfi 2-dir. Bilirsiniz ki, bir maddədə müsbət yüklərlə mənfi yüklərin cəmi bərabər olmalıdır. Elə ona görə də bütün elementlərin oksidləşmə dərəcələrin cəmi sıfıra bərabər olur. Burada mənfi 8-dir oksigenin oksidləşmə dərəcəsi. Onda 3-ü biz neçəyə vurmalıyıq ki, o da müsbət 8 olsun. Burada kəsirli ədəd olduğu üçün oksidləşmə dərəcəsi də 8 bölünsün 3-ə bərabər olacaqdır. Burada alüminium oksiddə müsbət 3-dür alüminium. İndi balansı qururuq. Dəmir 3 atomdur solda, burada isə 1 atomdur. Atomun sayını nəzərə alırıq. Deməli, dəmir müsbət 8 bölünsün 3-dən keçmişdir, dəmir 0-a. Onda burada 3 dəmir atomu var, sayları nəzərə alırıq. Bir dəmir 8 bölü 3 elektron vermişdir. Onu aldıqda o sıfıra dəyişə bilər. Ona görə özünə bu qədər elektron birləşdirir. 3 atom olduğu üçün onu nəzərə alırıq. 3 vurulsun, 8 bölüsün 3-ü yazırıq. Alüminium isə 0 oksidləşmə dərəcəsindən dəyişibdir. Alüminium müsbət 3 oksidləşmə dərəcəsində. Alüminiumun sayı 2-dir. 2-ni nəzərə alırıq. 1 atom alüminium 3 elektron verir, 2 atom 6 elektron verir. Deməli, burada
oksidleşme redüksiya proseslerinin karşısında verilip alınan elektronların sayını yazsa, onda burada 8 elektron olur. Burada isə 6 elektron yazırım. Əgər ixtisar mümkündürsə, biz bunları daha kiçik rəqəmlərə qədər ixtisar edirik. 8-dən 6-nı ixtisar etdikdə, burada 4, burada 3 olur. Və çarpazvari yerlərini dəyişdiririk. 3 bura yazılır, 4 də bura yazılır. İndi 3-ü biz birinci başlanğıc maddənin qarşısına yazırıq. Burada 9 dəmir atomu oldu. Burada 9 yazırıq. 4-ü atomların sayını bərabərləşdirmək üçün mürəkkəb maddədən başlayırıq. Bura 4 yazdıq da. Oksigenlərin sayı 12 oldu və 8 alüminiumun qarşısına yazırıq. Beləliklə biz reaksiyanı əmsallaşdırmış oluruq. Bu reaksiyada azot dioksid su ilə qarşılıqlı təsirdə olub, nitrat turşusu və azot monoksid alınmışdır. Oksidləşmə dərəcəsini azot dəyişir. Azot müsbət 4-dən keçmişdir. Azot müsbət 5-ə, bir də müsbət 2-yə. Burada gördüyünüz kimi eyni bir element müxtəlif oksidləşmə dərəcələrinə keçmişdir. Oksidləşmə və reduksiya proseslərini yazırıq. Azot müsbət 4-dən həm azot müsbət 5-ə keçmişdir. Burada azot reduksiya edicidir. Bir elektron verir. Eyni zamanda müsbət 4-dən keçib azot müsbət 2-yə. Burada isə 2 elektron qəbul edir. Yəni, burada həm azot reduksiya edici, həm də oksidləşdirici olur. Oksidləşmə reduksiya proseslərinin qarşısına rəqəmləri qoyduqda, burada 1, burada 2 yazırıq və çarpazvari yerlərini dəyişdikdə 2 bura keçir, 1 də burada yazılır. Əgər eyni bir element müxtəlif oksidləşmə dərəcələrinə keçirsə, onda əmsallar reaksiya məhsullarının qarşısına yazılır. 2, müsbət 5 oksidləşmə dərəcəsi olan nitrat turşusunun qarşısına yazılır. Burada bir də yazmırıq. 2 azot burada, bir də azot buradadır. 3 azot. Biz bura 3 yazırıq. 6, 7. Burada da 6, 7 oksigen atomu oldu və hidrogenlərin sayı da 2-yə bərabər oldu. İndi belə bir reaksiyanı əmsallaşdıraq. Burada natrium bromid və natrium bromat sulfat turşusu ilə reaksiya daxil olmuşdur. Alınıb natrium sulfat, brom bəsit maddəsi, bir də su alınmışdır. Oksidləşmə dərəcəsini burada yenə də brom atomları dəyişib, müxtəlif oksidləşmə dərəcələrindən eyni bir oksidləşmə dərəcəsinə gəlmişdir. Burada bromun oksidləşmə dərəcəsi mənfi 1, burada müsbət 5-dir. Bəsit maddələrdə isə bilirsiniz ki, 0-a bərabərdir. Qalan elementlər oksidləşmə dərəcəsini dəyişməmişdir. Yenə də yazırıq, brom mənfi 1-dən brom 0-a dəyişib. Biz bəsit maddənin formulunu olduğu kimi yazırıq. Ona görə də atomların sayını bərabərləşdirməliyik. Deməli, bir brom atomu mənfi 1-dən 0-a gəldikdə 1 elektron verir, ikisi 2 elektron verəcəkdir. Burada brom müsbət 5-dən yenə də brom 0-a oksidləşmə dərəcəsini dəyişir. Yenə də atomların sayını bərabərləşdiririk. Bir brom atomu müsbət 5-dən 0-a gəldikdə 5 elektron alır, ikisi 10 elektron alır. Rəqəmləri qarşıda yazırıq və ixtisar edirik. Onda burada olur 1, burada 5. Yerlərini dəyişirik. 5-i burada yazırıq, 1-i də bura yazırıq. 5, deməli, mənfi bir oksidləşmə dərəcəsi olan maddənin qarşısında yazılmalıdır. Burada
eyni bir element müxtəlif oksidləşmə dərəcələrindən eyni bir oksidləşmə dərəcəsinə keçirsə, burada əmsallar başlanğıc maddələr tərəfinə yazılır. Ona görə də 5-i biz natrium bromidin qarşısına yazacağıq. Bir də yazılmır, yerdə qalan atomların sayını özümüz bərabərləşdiririk. Burada 5 brom, burada 1 brom var, cəmi 6 brom. Biz bura 3 yazsaq, bromların sayı bərabərləşir. İndi natriumların sayına baxaq. 6 natrium buradadır, x-i buradadır bura. 3 yazırıq, sülfat qrupunun sayı burada 3 oldu. Ona görə də burada bir 3 yazıb sülfat qruplarının sayını bərabərləşdiririk. Və hidrogenin sayı 6-dır, burada 3 yazmaqla hidrogenin də sayını bərabərləşdiririk. Əgər oksigenlərin sayını hesablasaq, 12, bu da 15 oksigen buradadır, 12, 15 oksigen də buradadır. Deməli, solda və sağda atomların sayı bərabərləşdi. Biz əsasən o reaksiyalara baxdıq ki, orada 2 element müxtəlif oksidləşmə dərəcələrinə dəyişir. Lakin olur ki, reaksiyalarda 3 element də oksidləşmə dərəcəsini dəyişə bilir. Məsələn, burada həm dəmir, həm kükürt, həm də oksigen oksidləşmə dərəcələrini dəyişir. Dəmir müsbət 2-dən, dəmir müsbət 3-ə keçmişdir. Piritdə kükürdün oksidləşmə dərəcəsi mənfi 1-dir, burada isə müsbət 4-dür. Eyni zamanda oksigen oksidləşmə dərəcəsini dəyişir. Bəsit maddələrdə 0-dır, amma birləşmələrdə hər ikisində mənfi 2 oksidləşmə dərəcəsindədir. Belə halda, əgər bir neçə element reduksiya edicidirsə, onların verdiyi elektronların sayı cəmlənir. Eyni zamanda bir neçə element oksidləşdiricidirsə, onların elektron sayları cəmlənir. İndi baxaq, dəmir müsbət 2-dən dəmir müsbət 3 oksidləşmə dərəcəsinə dəyişmişdir. Onda bir elektron veribdir. Burada kükürt 2 atomdur, onun sayını nəzərə alırıq. Mənfi 1-dən kükürt müsbət 4-ə gəlmişdir. Sayları yenə bərabərləşdiririk. Mənfi 1-dən müsbət 4-ə 1 atom oksidləşmə dərəcəsini dəyişirsə, 5 elektron verir. Onda 2 atom 10 elektron verir. Və oksigen bəsit maddəni olduğu kimi saxlayırıq. 0 oksidləşmə dərəcəsindən mənfi 2 oksidləşmə dərəcəsinə keçmişdir. Atomların sayını bərabərləşdiririk. Bir oksigen atomu 0-dan mənfi 2-yə keçirsə 2 elektron alır. 2 oksigen atomu 4 elektron alır. Alınan və verilən elektronların sayını qarşıda yazsaq, burada verilən elektronların cəmi 11-dir. Yəni, bu ikisi birgə götürülür. Alınan elektronların sayı da 4-dür. Çarpaz olaraq yerlərini dəyişdirdikdə 11 bura yazılır, 4 də bura yazılır. Burada əmsallar başlanğıc maddələrin qarşısında yazılacaq. 4 piritin qarşısına yazılır, 11 isə oksigenin qarşısına yazılır. Və yerdə qalan atomların sayını özümüz bərabərləşdiririk. Burada 2-ni 2-yə vursaq, 4 atom dəmir burada olur və 8 SO2-nin qarşısına yazırıq, yəni kükürt qazının qarşısına yazırıq. Beləliklə, biz reaksiyaları əmsallaşdırmış olduq. Reduksiya edici və oksidləşdirici hansı maddələrin tərkibindədirsə, həmin maddə bütövlükdə reduksiya edici və ya oksidləşdirici olur. Gördüyünüz kimi, burada reduksiya edici həm dəmir, həm də kükürt hesab edilir. Onların qarşısına biz 4 əmsalı yazdıq. Deməli, pirit burada reduksiya edicidir. Oksigen isə oksidləşdiricidir. Əziz şagirdlər, dərsimiz bununla bitdi. Pandemiya dövründə özünüzü, yaxınlarınızı qorumaq üçün sosial məsafəni saxlayın, maska geyməyi unutmayın və gigiyenik qaydalara əməl edin. Sağ olun, sağlıqla qalın.
Hello, dear friends. Welcome to our English lesson. I hope you are all fine and follow our lessons regularly. So if you are ready, dear friends, sit closer, open your books, and let's start to learn interesting things. Today we will take lesson 2, Cartoons Are Not Only for Children, from Unit 7, Fame. Today we will speak about the cartoons. How do you think? Are the cartoons only for children or maybe for adults also? What do you think about this, dear friends? And cartoon is some kind of illustrated animated film. And we can see different heroes, different music, and different effects, also performances, during watching the cartoons. And cartoons are not only for children, but also for adults. Why? Because if we want to rebirth our child, which is inside us, we should watch cartoons. And dear friends, I advise you to watch cartoons with your parents, also with your friends. And I want you to discuss, what do you think about the cartoons and how do they influence on you? Because cartoons give us many things. They give us many different emotions. We learn different things from cartoons. For example, we can learn about love, life. Also, we can learn about justice, devotion, and etc. So let's be child inside us and let's be happy and watch different kinds of cartoons. And now I want you to watch on our whiteboard. And if you look through this picture, maybe you don't know who is he, but he is Walt Disney. Yes, you are quite right. You heard correctly. This is Walt Disney. You heard about him, but maybe you haven't seen him before. Walt Disney was a great editor, story editor. Also, he was a very clever businessman, also the greatest cartoons and cartoon maker in the history of the cinema. He created many different cartoons, films, animated films. He created Mickey Mouse, and also he took the cartoon to the new level, to the new format. He brought music, effects, and also sounds to the animated films. And he showed the life, the love, and justice in his cartoons. His animated cartoons are full of kindness and love. So, as I have already mentioned, that Walt Disney created Mickey Mouse. This was his first film. And besides this, he, for the first time in the history of the cinema, created the full-length animated movie, The Snow White and the Seven Dwarfs. And besides this, he created different series of cartoons. You know them, dear friends. For example, Pinocchio, Bambi, Cinderella, The Sleeping Beauty, and many, many others. And who is he? I know that you have recognized him. Yes, you are quite right. This is Charlie Chaplin. Charlie Chaplin, the greatest, not just great, but the greatest actor of that time. And he was the only man who wrote, who produced, and created his own silent films. He was the great actor of the silent film, silent cinema. His amusing, entertaining silent films were very popular all over the world. And even if when the talks came out in 1927, he continued to create silent films till 1940. And now let's read about Charlie Chaplin, and I want you to pay attention to the text, to his characters, because after reading we will do an exercise dealing with this text.
So, let's start, dear friends. Charlie Chaplin was one of the well-known actors in the world who produced, directed, and wrote the movies himself. His entertaining silent movies are still popular today. His amusing character, Little Tramp, is well known to people throughout the world. Chaplin was born in poverty in London in 1889. He was abandoned by his father and left in an orphanage by his mother. His funny shoes and a round hand and a cane probably came from his childhood experiences. He became interested in acting at the age of 5. In 1910, he made his first trip to America. He was talented, athletic, and hard-working. At that time, he was the most highly paid person in the world. He earned $10,000 a week. Even though Talkies came out in 1927, he didn't make a movie with sound until 1940, when he played a comic version of the terrifying dictator Adolf Hitler. He left the USA in 1952 because of his political views and didn't return until 1972, when he was given a special Oscar for his lifetime outstanding work. And now, dear friends, let's do this exercise, which is about the text that we have just read. Choose the words that show Charlie Chaplin's character. So, popular, fat, amusing, special, talented, interesting, boring, athletic, weak, hardworking, exciting, active, tall, outstanding, and short. So, please, dear friends, help me. Which one is suitable for Charlie Chaplin? Yes, you're quite right. He was popular. What else? He was amusing. What else? He was talented. He was athletic. Yes. And, of course, he was hard-working. So, these five words were given in the text that we have already read. Dear friends, we continue with our grammatical part. Adjectives ending in ed and ing. For example, bored, boring, interested, interesting. And how can we distinguish them? How can we differ them? Let's learn about this. ED and ING adjectives. So, ED adjectives describe how someone feels. And examples are given. He was tired last night and they felt surprised by the news. We use generally be and feel with ED adjectives. And ING adjectives describe the course of a feeling. The example is, the trip was very tiring. His story was very boring. And if someone is tiring or boring, it causes you to feel tired or bored. And now, let's look through some examples. She got bored because the book she was reading was really boring. So, this is her feelings, and this is a course of her feeling. So, what is the rule? ING adjectives describe how a situation, a person, or a thing makes people feel. So, it shows our feelings. And ED adjectives describe how people feel. And now, let's do this exercise together. Choose the correct forms of the adjectives to complete the sentences. Let's do this exercise together, please help me, children. I am going to watch How to Train Your Dragon 3 at the cinema tonight. I am so excited or exciting? Of course, I am so excited because this is the feelings. Can we stop watching this film? It is very bored or
Boring. Which one, dear friends? Of course, boring. I love watching movies at the cinema. I feel entertained or entertaining. Of course, I feel entertained. Making cartoons is tight or tiring, but interested or interesting work. So, making cartoons is tiring and interesting work. Well done, children. Thanks. Now, dear friends, let's do exercise number 6. Used to be to make 2 new sentences. Example is given. The game entertains. Pay attention, entertains the children. So the game is entertaining and the children are entertained. So let's try to write the following sentences like this. Let's make 2 sentences from this sentence. The movie borrowed us. So we can write like this. We are borrowed, and with ing we can write like this. The movie is borrowing. So the second sentence is, the trip tired the children. We can rewrite like this. The children were tired. The children were tired. This is the first sentence. Then the second one with ing ending adjective. The trip, we can rewrite like this. The trip was tiring. So the trip was tiring. Dear friends, I want you to finish this exercise at home, and I'm sure if you do your best, of course you will be able to do this exercise well. Please use the samples and these samples which I have already written on the whiteboard. Dear friends, I want you to write exercise number 2 and 3, which is given on the page number 109. Dear friends, please take care of yourself and your family members, and see you next lesson. Bye! Salam aziz 8-ciler. Coğrafya dersinde her birinizi hoş gördük. Ümid edirəm ki, dərslərinizi diqqətlə oxuyur və dərslərinizdən geri qalmırsınız. Bizim bugünkü mövzumuz biosfer bölməsinin Azərbaycanın bitki və heyvanat aləmi mövzusudur. Gəlin əvvəlcə, öncə keçdiyimiz mövzulara yadınıza salaq. Belə ki, yadınızdadırsa, sizlə təbii zonaları, dünya üzrə bitki və heyvanat aləminin müxtəlifliyini öyrənmişdik. Yadınıza salaq ki, bu müxtəlifliyin səbəbi nədir? Yer kürəsində bitki və heyvanat aləminin, eləcə də təbii zonaların ekvatordan qütblərə doğru, eləcə də dağlıq ərazilərdə, dağın ətəyindən zirvəsinə doğru dəyişməsinin səbəbi iqlim və rütubətdir. Belə ki, yer səthində iqlim və rütubət qeyri-bərabər paylandığından bu özünü bitki və heyvanat aləmində də göstərir. Ekvatordan qütblərə doğru təbii zonalar bir-birini zonal şəkildə əvəz edir. Azərbaycan üçün də bu xarakterikdir. Belə ki, ölkəmiz düzən və dağlıq ərazilər olaraq ayrılır ki, mərkəz hissəsində Kürəraz ovalığı, Böyük Qafqaz dağları, Kiçik Qafqaz dağları, Talış dağları, Lənkəran ovalığı və s. relyef formalarına malikdir ki, bu relyef formalarında eləcə də iqlimin dəyişməsində bitki və heyvanat aləminin müxtəlifliyi özünü göstərir. İndi isə gəlin Azərbaycan üçün bitki və heyvanat aləminə və təbii zonaların müxtəlifliyinə nəzər yetirək. Azərbaycanda Kürəraz ovalığında yarım səhra və quru çöllər yayılmışdır. Azərbaycanın düzən hissələrində, yəni Kürəraz ovalığında iqlimin isti və quraq olması burada yarım səhra və quru çöl iqlimini yaradır. Yarım səhra və quru çöl iqlimində
Torpaq örtüyü zəifdir və burada bozqonur torpaqlar yayılmışdır. Buranın bitki və heyvanat aləmi də zəif inkişaf etmişdir. Azərbaycanda düzənlikdən dağlığa doğru getdikcə, yəni Kürəz ovalığından Böyük Qafqaz dağlarına, Kiçik Qafqaz dağlarına doğru getdikcə, enli yarpaqlı meşələr zonası başlayır. Enli yarpaqlı meşələr 500 metrdən 2000 metrə qədər olan ərazini əhatə edir. Ölkəmizin meşələri əsasən enli yarpaqlı ağaclardan ibarətdir. Bunlara da palıd, fıstıq və vələs ağacları aid edilir. Bu ağaclardan ən çox yayılanı palıd ağaclarıdır ki, hansı ki onların bir çox növləri var. Bu növlərə uzun saplaq palıd, şərq palıdı, gürcü palıdı, araz palıdı, şabaldı yarpaq palıd növlərini aid edə bilərik. Palıd meşələri qismən quraqlığa davamlı olan ağac növləridir. Palıd ağaclarının altında qəhvəyi torpaqlar yayılmışdır. Palıd meşələri əsasən Böyük Qafqaz və Kiçik Qafqaz dağlarının orta dağlıq hissəsini əhatə edir. Enli yarpaq meşələr zonasına əsasən Böyük Qafqaz dağlarının, eləcə də Kiçik Qafqaz dağlarının orta dağlıq hissəsində rast gəlmək mümkündür. Azərbaycanda enli yarpaq ağaclarla yanaşı iynə yarpaqlı meşələrə də rast gəlinir. İynə yarpaqlı meşələr enli yarpaqlı meşələrdən fərqli olaraq talalar şəklində yayılmışdır. Yəni, enli yarpaqlı meşələr kimi zolaq əmələ gətirməmişdir. Buna səbəb isə iqlimin formalaşmasıdır. Azərbaycandakı iynə yarpaqlı meşələrin dünyadakı iynə yarpaqlı meşələrdən fərqi ondadır ki, dünyanın iynə yarpaqlı meşələri tayqa zonası rütubətli iqlimdə, Azərbaycanın iynə yarpaqlı meşələri isə quraq iqlim şəraitində formalaşmışdır. Ölkəmizdə endemik bitkilər yayılmışdır. Gəlin öyrənək, endemik bitkilər nə deməkdir? Uşaqlar, endemik bitki dedikdə, yalnız bir ərazi üçün xarakterik olan bitkilər nəzərdə tutulur. Yəni, bu bitkiyə yalnız həmən hissədə, həmən zonada rast gəlinir, başqa yerdə rast gəlinmir. Azərbaycan üçün endemik bitkilərə şabalıd yarpaq palıd, dəmir ağacı misal çəkə bilərik ki, bunlar Azərbaycan ərazisində yalnız Talış dağları və Lənkəran ovalığında yayılmışdır. Azərbaycanda olan digər endemik bitkilərə Eldar şamını misal çəkə bilərik. Eldar şamı Ceyran çöl ərazisində formalaşmışdır. Digər endemik bitkilərə qara çöhrəni misal çəkə bilərik ki, qara çöhrə isə Böyük Qafqazın cənub və cənub-şərq bölgəsində yayılmışdır. Azərbaycanda olduqca ecazkar görünüşə malik olan Sultanbud meşələri də yayılmışdır ki, bu, Qarabağ düzündə formalaşır. Sultanbud meşələri, saqqız ağacları meşələri kimi də tanınır. Bütün bu bitkilər Azərbaycan üçün endemik bitkilər hesab olunur. İndi isə gəlin baxaq, Tuqay meşələri nə deməkdir? Azərbaycanda kür ətrafı ərazilərdə, eləcə də qurun sularının yer səthinə yaxın olan düzən ərazilərində Tuqay meşələri formalaşır. Tuqay meşələri intrazonal landşaf hesab olunur. İntrazonal landşaf nə deməkdir? Quraq bir ərazidə qurun suları yer səthinə çıxır və yer səthini rütubətləndirir, eləcə də kür ətrafında rütubətin səthə çıxdığı hissələrdə ərazi rütubətlənir və tuqay meşələrini formalaşdırır. Belə düşünək ki, normalda bu ərazi quraq bir yer olmalıdır, lakin rütubətin təsiri ilə burada bir meşə zonası formalaşır və bu meşə zonası tuqay meşələri adlanır. Azərbaycanda tuqay meşələrinə Lənkəranda, Qanıq Əliçayda, Şollar düzü, Samur dəvəçi, eləcə də kür boyu ərazilərdə rast gəlinir. Tuqay meşələrində ağ yarpaq, qovaq, söyüd, qarağac və digər ot və kol bitkiləri yayılmışdır. Azərbaycanın bitki və heyvanat aləmi xəritəsinə nəzər yetirsək, bitki və heyvanat aləminin zəngin və müxtəlif olduğunu görə bilərik. Bu müxtəliflik isə özünü iqlimin dəyişməsində və relif amillərində göstərir. Bu xəritəyə nəzər yetirsək, Azərbaycanda qoruqları, eləcə də heyvanat aləminin, landşaft qurşaqlarının yayıldığını görə bilərik. İndi isə gəlin
Azərbaycanın heyvanat aləmi haqqında məlumatları izləyək. Azərbaycanda heyvanat aləmi zəngindir. Belə ki, Respublikamızda 12.000-dən çox heyvan növü vardır. 97 növ məməli, 360 növ quşlar, 58 növ sürünənlər, 11 növ suda quruda yaşayanlardır. Bu müxtəliflik özünü dağın ətəyindən zirvəsinə doğru getdikcə iqlimin dəyişməsinə görə fərqləndirir. Azərbaycanda yarım səhra və quru çöllərdə yayılan heyvan növlərinə sürünənlər, gəmricilər, tülkü, dovşan və s. quraqlığa davamlı heyvanlar yayılıb. Azərbaycanda Xəzər boyu qumluqlarda çöl sıçanı, kərtənkələ, eləcə də digər sürünənlərə rast gəlmək olar. Onlar quraqlığa davamlı heyvanlardır ki, quraq ərazilərdə, isti ərazilərdə formalaşmışdır. Azərbaycanda daha zəngin heyvanat aləminə Böyük və Kiçik Qafqazın meşələrində rast gəlinir. Bu meşələrdə heyvanat aləmi zəngindir. Əsasən Qafqaz maralı, cüyür, ayı, meşə pişiyi və digər heyvanlara rast gəlmək mümkündür. Azərbaycanda bitki və heyvanat aləminin qorunması məqsədi ilə qoruqlar salınmışdır ki, hansı ki bu qoruqlarda nəsli kəsilməkdə olan, eləcə də sayı az olan bitki və heyvanat aləmi növləri qorunur. Azərbaycanda qoruqlarda təsərrüfat işlərinə icazə verilmir və ölkəmiz ərazisində olan milli park və qoruqlar bitki və heyvanat aləminin qorunması üçün əvəzsiz rola malikdir. Əziz 8-cilər, dərsin sonunda verilən tapşırıqları da yerinə yetirməklə biliklərinizi daha da genişləndirə bilərsiniz. Dərslərinizdən geri qalmayın, özünüzə yaxşı baxın, gələn coğrafiya dərsində görüşərik. Sağ olun. Salam əziz şagirdlər. Bugün biz sizinlə 8-ci sinifin növbəti mövzusuna nəzər yetirəcəyik. Bugünkü mövzumuz fiziki sistemlərin və proseslərin modelləşdirilməsidir. Mövzumuzun adından da göründüyü kimi, bu dərsdə biz həmçinin fizikaya da nəzər yetirəcəyik. Bəs fizika dərslərində siz nələri öyrənirsiniz? Bildiyiniz kimi, fizikanın əsas məqsədi təbiətdə baş verən müxtəlif fiziki hadisələri öyrənmək və bunları bir-biri ilə bağlayan qanunları araşdırmaqdır. Bəs fizika və informatika bir-biri ilə necə əlaqəlidir? Fizika və informatika fizika qanunlarının riyazi modellərinin qurulması ilə bir-biri ilə əlaqəlidir. Burada gördüyünüz kimi bizə hər hansı bir məsələ veriləcək ki, fiziki prosesi biz burada müəyyən edək. Məsələn, bugünkü dərsimizin belə bir mövzusu var. Gördüyünüz kimi ISL kompüterdə oyun oynayır və o sərf olunacaq elektrik enerjisini eyni zamanda valideynlərin ödəyəcəyi məbləği araşdırmaq istəyir. Bunun üçün bizə fiziki sistemlərin və proseslərin modelləşdirilməsini öyrənmək lazımdır. Beləliklə, biz bugünkü mövzumuzda fiziki sistemlərin və proseslərin modelləşdirilməsi üçün müxtəlif fizika düsturlarına nəzər yetirəcək, onların riyazi formada təsvirinə və eyni zamanda Python-da təsvirinə nəzər yetirmiş olacağıq. Bildiyiniz kimi, bu bölməmiz modellərə aid idi və biz modellərin növləri ilə tanış olduq, maddi və informasiya modelləri. Birinci dərsimizdən bu yana biz riyazi informasiya modelləri nümunələrinə nəzər yetirdik. Müxtəlif prosesləri, hadisələri biz riyazi informasiya modeli vasitəsilə təsvir elədik. Eləcə də bu dərsimizdə biz fizikada istifadə edəcəyik və eyni zamanda fizika düsturlarını, qanunlarını riyazi formada təsvir edəcəyik. Bildiyiniz kimi, əvvəlki mövzularımızda modelləşdirdiyimiz obyekt, real obyektin müəyyən xüsusiyyətlərini özündə əks etdirirdi. Fiziki prosesdə isə biz obyektin və ya prosesi müəyyən etmək üçün, onun modelini qurmaq üçün onun bütün xüsusiyyətlərini əks elətdirməliyik. Məsələn, topun müəyyən sürətlə, müəyyən trayektoriya üzrə hərəkətini əgər araşdırırıqsa, burada bütün məlumatlar nəzərə alınmalıdır. Başlanğıc sürət, son sürət, hündürlük və s. Gördüyünüz kimi, biz fizikadan istifadə edərək bu prosesi düstur vasitəsilə təsvir edə bilərik. Lakin bizim əsas məqsədimiz onu Python dilində təsvir etməkdir.
Təbii ki, bu verilmiş nümunədir. Biz başqa bir nümunələr əsasında fiziki prosesləri müəyyənləşdirəcəyik. Beləliklə, fiziki proseslərin kompüterdə tədqiq edilməsi hesablama eksperimenti adlanır. Modelin qurulmasının müxtəlif mərhələləri var. İlk öncə biz modelləşdirdiyimiz obyekti və yaxud da fiziki prosesi müəyyən etməliyik. Onun riyazi informasiya modelini tərtib etməliyik. Kompüterdə modeli tərtib edirik və ən sonda hesablama eksperimenti, yəni tədqiq etmə vasitəsilə məsələmizi testdən keçiririk. İndi isə gəlin, bugünkü məsələmizə nəzər yetirək. Gördüyümüz kimi mövzumuz belədir. Elektrik cihazlarının istehlakını hesablamalıyıq. ISL dediyimiz kimi kompüterdə oyun oynamaq istəyir, lakin bunun üçün sərf olunacaq elektrik enerjisini və eyni zamanda valideynlərin ödəyəcəyi məbləği hesablamaq istəyir. İlk öncə biz elektrik cərəyanının işini müəyyənləşdirməliyik. Burada bizə gördüyünüz kimi belə bir düstur verilib. A bərabərdir P vurulsun T. A burada işi göstərir, cərəyanın işini. P istehlak edilən gücü göstərir, T isə kompüterin iş vaxtını. Yəni, müəyyən bir müddət ərzində biz kompüterdə işlədiyimiz zaman kompüterin nə qədər iş gördüyünü bu düstur vasitəsilə hesablaya bilərik. Sərf edilən elektrik enerjisini müəyyənləşdirmək üçün isə biz 1 kilovata düşəcək məbləği müəyyənləşdirməliyik və bu məbləği vurmalıyıq elektrik cərəyanının işinə. Gördüyünüz kimi, bu məsələni həll etmək üçün bizə cəmi 2 düstur lazımdır. Beləliklə, ilk öncə A bərabərdir P vur T düsturundan istifadə edəcəyik, daha sonra SAM-ı, yəni yekun məbləği hesablamaq üçün A-nı C dəyişəninə vurmalıyıq. Beləliklə, gəlin məsələmizə nəzər yetirək. Gördüyünüz kimi, burada artıq bizə qiymətlər verilmişdir. ISL 400 volt istehlak edən kompüterdə 3 saat oyun oynayır. Burada 1 kilovat vurulsun saada düşən məbləğ 7 manatdır. İndi isə gəlin, verilmiş qiymətləri düsturlarımızda yerləşdirək. Gördüyünüz kimi, burada bizə verilib P, T və C. Burada biz ilk növbədə A-nı tapmalıyıq. A dəyişəninə mənimsədirik P vurulsun T-ni. Qiymətləri yerinə qoyub hesablayırıq. Və nəticədə biz 1200 volt almış olarıq. Növbəti addımda biz SAM-ı hesablamalıyıq. SAM A ilə C-nin hasilinə bərabərdir. Yalnız burada bir məqama diqqət yetirməliyik. Burada verilmiş qiymət, yəni C-nin qiyməti 1 kilovat bölünsün saata düşən qiymətdir. Biz isə burada watt ilə olan nəticəni almışıq. Burada kilovata keçirtmək üçün biz verilmiş bu qiyməti 1000-ə bölərik. 1000-ə böldüyümüz zaman isə 1,2 kilovat almış olarıq. İndi artıq ən son aldığımız qiyməti düsturda yerinə qoyuruq və nəticədə biz məbləği almış olarıq. Beləliklə, ISL 3 saat ərzində elektrik enerjisinin sərfiyyatını və ödəniləcək məbləği müəyyən etmiş oldu. İndi isə gəlin, məsələmizin məğzinə nəzər getirək. Biz elə bir proqram yazmalıyıq ki, bu universal olsun, yəni istənilən şəxs kompüterdə işləyəcək vaxtı, elektrik enerjisinin sərfiyyatını və eyni zamanda məbləği daxil edərək yekunda ödəyəcəyi məbləği hesablaya bilsin. Bunun üçün belə bir universal proqram yazmaq mümkündür. Beləliklə, bizə cəmi 3 dəyişəni daxil etmək lazımdır. Necə ki, ISL-in məsələsində baxdıq, bizə məlum olmuşdu P, T və C dəyişənləri. Burada da biz P, T və C dəyişənləri int input vasitəsilə daxil etməliyik. İnt input vasitəsilə daxil elədiyimiz məbləğlər tam ədəddir. Beləliklə, biz onlar üzərində hesablama işlərini aparacağıq. Gördüyünüz kimi A və SAM dəyişənlərini hesablamaq üçün biz düsturlarımızı qeyd etmişik. Məsələdə nəzər yetirdiyimiz kimi biz kilovat ilə hesablamalıyıq. Bu səbəbdən də yekun bu düsturda 1000-ə bölməni nəzərə almalıyıq. Və gördüyünüz kimi bütün bu hesablamaların nəticəsində bizə ekranda belə bir qiymət çıxacaq. Əgər biz istehlak edilən gücü 350 volt daxil etsək, oyunda sərf etdiyimiz vaxtı 4 saat, elektrik enerjisinin qiymətini isə 5 manat ilə hesablasaq, bu zaman yekunda elektrik enerjisinin xərcini 7 manat tapmış olarıq.
Beləliklə, biz bugünkü mövzumuzda fiziki sistemlerin ve proseslerin modelləşdirilməsinə nəzər yetirmiş olduq. Eyni zamanda fizika düsturlarının riyazi formada təsvirinə baxdıq. Elektron dərsliyi oxumağı ve platformada verilmiş tapşırıqları yerinə yetirməyi unutmayın. Əziz şagirdlər, özünüzü xəstəliklərdən qorunmaq üçün verilmiş qaydalara mütləq riayət edin. Sağ olun, növbəti dərslərimizdə görüşərik.